salam, hər vaxtınız xeyir. Günün əsas xəbərləri ilə birdə Azadlıq Live-da əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. 50 uşaqların valideynləri Bakıda etiraz aksiyasına çıxıb. Son 7 ildə 5000 tələbə təhsil haqqını ödəyə bilmədiyindən universitetdən çıxarılıb, hökumət kredit vəd edir. Müharibədən aylar keçir, amma Ermənistanda hələ də ölən və itkinlərin dəqiq sayı bəlli deyil. Bakının mərkəzində ölkənin müxtəlif yerlərindən gələn valideynlər etiraz aksiyası keçiriblər. Tələbləri isə əlil olan övladlarına hökumət qayğısının artırılmasıdır. Onların tələbləri və rəsimlərin cavabları barədə ətraflı xəbərdə. Bakıda övladları əlil olan bir qrup valideyn aksiya keçirib. Martın 10-da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin önünə toplaşan valideynlər əlilliyə və əlilə qulluğa görə verilən müavinətlərin artırılmasını tələb ediblər. Bildiriblər ki, hökumət 150 manat əlilliyə, 50 manat isə onlara qulluğa görə valideynə müavinət ödəyir. Valideynlər isə bu məbləğin gündəlik tələbatlarını belə ödəmədiyini deyirlər. O, hansı ki 200 manat verir bizə, həmin o dövlətə, həmin o pensiyanı verirəm. Bir ay ərzində mən o uşağı verirəm o dövlətə, aparsın, onu pampersindən təmin eləsin, onu yeməyindən təmin eləsin və onun nevroloji malicələrini və rehabilitasiya malicələrini təmin eləsin. Görsün, uyğundursa da biz bundan razılaşaq. Valideynlər Azərbaycanın müxtəlif rayonlarından gəliblər. Bildirirlər ki, təkcə müavinət yox, övladlarının müalicəsinin də davam etdirilməsini tələb edirlər. Deyirlər ki, əvvəllər uşaq bərpa müalicə mərkəzində vaxtaşırı müalicə götürüblər. Bir ildir biz ora gəlib müalicə ala bilmirik, pandemiyaya görə bağlıydı. Açılandan sonra qazilərimizə xidmət eləyib, borcuları da eləməlidirlər. Həmçinin də ki, bizim o borcumuzda onlara xidmət eləmək. İndi isə biz onları eləyiblər publika, təbibə. Təbib heç bir şey. Təbibdən bizim heç bir şey başımız çıxmır. Təbib nə iş görür? Xəstəxanaları açsın, rehabilitasiya mərkəzləri açsın. Biz normal 2 aydan bir gedib müalicəmizi ala bilək. Uşağımız müalicə götürə bilsin. İldə bir dəfə müalicə alınır uşağa. Uşağın qolları yığılıb olur belə. İldə bir dəfə gəlsən 10 gün. Açılır bu boyda, bundan artıq açılmır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində narazı vətəndaşlar qəbul edilib. Nazirlikdən Turan İnformasiya Agentliyinə verilən məlumata görə qəbul edilənlərin şikayətləri qeydə alınıb. Aidiyyatı şöbələrə yönləndirilərək qısa müddətdə araşdırılıb rəsmi cavab veriləcək. Valideynləri isə bu cavab qane etmir. Dövlət Statistika Komitəsinin 2020-ci il olan məlumatına görə Azərbaycanda əlilliyi olan yaşı 18-ə çatmayanların sayı 63 min nəfərə yaxındır. Ödənişli təhsil alan tələbələrə təhsil üçün borc pul verilməsi illərdə həm mediyadan, həm də rəsmlərin dilindən düşmür. Bugünlərdə təhsil haqqını ödəməkdə çətinlik çəkən tələbələrə ümid verən xəbər yayılıb. Dövlət büdcəsindən onlara borc vermək üçün 80 milyon manat ayrılır. Bəs tələbə kreditləri necə? Hansı şərtlərlə veriləcək? Həmkarım bu suallara cavab axtarmağa çalışıb. Bu ildən Azərbaycanda təhsil tələbə krediti sisteminin yaradılması nəzərdə tutulub. Nazirlər Kabinetinin 2020-ci il üzrə hesabatında qeyd olunub ki, artıq bu məqsədlə 2021-ci il üçün təsdiq edilən dövlət büdcəsində 80 milyon manat vəsait də nəzərdə tutulub. Təhsil Araşdırmaları Mərkəzinin məlumatına görə, hər il Azərbaycanda təxminən 1500 tələbə təhsilini yarımçıq qoyur, əksəriyyəti də imkansızlıq ucbatından. Sərsiyi məni çıxaracaqlar, sadəcə özüm əvvəlcədən yazdım, qabağa düşdüm. 26 yaşlı Ümman Dəniz də təhsilini yarıda qoyan tələbələrdən biridir. O, 2019-cu ildə Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin 4-cü kursunda təhsil haqqını ödəyə bilmədiyi üçün öz ərizəsi ilə universitetdən xaric edilib. 2017-ci ildə də eyni qaydada həmin o 1800 manatlıq ödənişi zamanda çatdırmasın bir vaxt vermişdilər mənə. Hardasa bir həftəlik, 10 günlük bir vaxt idi. Və sonra bizim dostlarımızın köməkliyinə mən həmin o ödənişi tapa bildim, ödədim. Daha sonrasından ailəm də sonraki ödənişlərə kömək elədilər və qarşılandı yəni. Amma yenə də 4-cü kursdan başlayaraq yenə də özüm ödəmək məcburiyyətində qaldım ki, ikinci dəfə eyni hal yaşananda yanvar ayında, artıq fevral ayında yeni semestr başlamalıydı və artıq semestr başlayana qədər ödənişlər hamısı olmalıdır, təbii ki, əlavə bir vaxt vermədilər bunun üçün. Ümman Dəniz deyir ki, təhsil haqqını ödəmək üçün Maarifçi Tələbə Kredit Fonduna müraciət edib, amma bir nəticəsi olmayıb.
2015-ci ildə Təhsil Nazirliyinin təşəbbüsü ilə Dövlət Ali Təhsil Müəssisələri Marifçi Tələbə Kredit Fondu təsis ediblər. Fond az təminatlı tələbələrə müvəkkil kredit təşkilatlarının güzəşli təhsil kreditlərini, eləcə də qrantların verilməsini təşkil edir. Rəsmi məlumata görə 6 il ərzində fond 15 universitetdə tələbələrlə 272 təhsil krediti müqaviləsi imzalayıb. 2019-cu ildən etibarən isə fondun kreditlərin verilməsi ilə bağlı elanlarına ümumiyyətlə rast gəlmək mümkün deyil. Bəs yeni yaradılacaq təhsil tələbə krediti sistemi necə işləyəcək? Tələbələrə hansı şərtlərlə kreditlər veriləcək? Milli Məclisin Elm və Təhsil Komitəsinin üzvü Eldar Quliyev Turan İnformasiya Agentliyinə deyib ki, dövlət tələbələrə təhsil kreditlərinin verilməsi üçün vəsait ayırdığını təsdiqləsə də hələlik proqramın mexanizmləri məlum deyil. Fikrimcə tələbələrə faizsiz kreditlər veriləcək. Sonra isə onlar işlədikləri müddətdə həmin kreditləri qaytaracaqlar. Proqramda kreditin qaytarılması üçün müəyyən müddət qeyd olunmalıdır. Aylıq ödənişi təxminən 100-200 manat olsa, orta əmək haqqı alan adam onu rahat qaytara biləcək. Qarşımızda duran vəzifələrdən biri odur ki, universiteti bitirən tələbələr işlə təmin olunsun. İqtisadiyyatımız hər sahə üzrə inkişaf edir, yeni iş yerləri açılır. İşğaldan azad olunmuş ərazilərdə də yeni iş yerləri açılacaq. Bu mənada məzunlar üçün bütün şərait yaradılıb və onlar krediti rahat qaytara biləcəklər. Eldar Quliyev bildirib ki, kreditlərin verilməsi mexanizmində bütün məsələlər nəzərə alınacaq. Son 7 ilin rəqəmlərinə baxanda görürük ki, 6000-dən çox şəxs var ki, məhz təhsil haqqını ödəyə bilmədiyinə görə ali təhsili yarımçıq qoyub. Təhsil Araşdırmaları Mərkəzinin rəhbəri Kamran Əsədovun sözlərinə görə, bugün Azərbaycanda təhsil kreditlərinə çox böyük ehtiyac var. Amma o hesab edir ki, gərək bu kreditlərin mexanizmi elə hazırlansın ki, hər kəs üçün əlçatan olsun. Burada akademik göstəricidən asılı olmayaraq bütün şəxslərə, yəni tələbə statusundakı hər bir kəsə bu kreditin verilmə mexanizmidir. Çünki məsələn Maliyyə Kredit Fondunda akademik göstəricisi 61-dən aşağı olanda həmin şəxslərə bu kredit verilmirdi. Bu yanlış belə deyək ki, yanaşma tərzidir. İkincisi hesab edirəm ki, burada faizsiz olması daha etibarlı və güzəştləri nəzərə tutulma mexanizmidir. Nazirlər Kabineti kreditlərin verilməsi mexanizmi üzərində işləyir. Hələlik bu mexanizmlər ictimaiyyətə açıqlanmayıb. Ermənistanın gündəmi isə siyasi gərginliklə yanaşı Azərbaycanla sonuncu 44 günlük müharibədə həlak olanlar və itkin düşənlərlə məşğuldur. Hərbi əməliyyatlar keçən ilin noyabrında başa çatsa da hələ də bu ölkədə döyüşdə nə qədər adamın həlak olması, nə qədər insanın itkin düşdüyü bəlli deyil. Həlak olanların siyasını dəqiqləşdirməsi üstündə Ermənistanda yaranan çətinliklər barədə ətraflı məlumatı həmkarım çatdıracaq. 44 günlük son Qarabağ savaşından aylar ötsə də Ermənistanda həlak olmuş, itkin və əsir düşmüş hərbçilərin yekun sayı hələ bəlli deyil. Azadlıq Radiosunun Ermənistan xidməti yazır ki, Yerevanda tibbi ekspertizaların aparıldığı mərkəzdə hələ də 248 cəsədin kimliyi müəyyən edilməyib. Mənbə yazır ki, Qarabağda erməni qüvvələrinin Azərbaycanın azad etdiyi ərazilərdə apardıqları axtarışlar da getdikcə nəticə vermir. Qeyri-rəsmi məlumatlara görə erməni tərəfi hazırda Qarabağda təxminən 400 hərbisinin qalıqlarını axtarır. Ermənistan rəsmiləri 2020-ci il noyabrın 10-da imzalanmış atəşkəs razılaşmasından sonra Qarabağda 1490 hərbisinin meyitinin tapıldığını bildirirlər. Helsinki Vətəndaş Asambleyasının Vanadzor ofisinin nümayəndəsi Armini Sadıqyansa deyir ki, hazırda onlarda itkin düşmüş 385 hərbisinin adı var. Azadlıq Radiosunun Ermənistan xidməti yazır ki, Hadrud meşələrində gizlənən və dekabrın sonlarında qaçıb Ermənistana keçməyə bacaran 6 əsgər aylardır ki, xəstəxanalarda müalicə olunur və bunu az qala bütün ölkə bilir. Amma onların adları bir həftə əvvələ qədər yaralılar siyasında yox imiş. Ümumiyyətlə, indiyədək Ermənistanda yaralıların rəsmi siyası açıqlanmayıb. Həlak olanların siyası isə sonuncu dəfə 23 gün bundan əvvəl dərc edilib və orada 2364 nəfərin adı var. Azərbaycanın Müdafiə Nazirliyi isə 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una qədər davam edən hərbi əməliyyatlarda 2881 hərbisinin həlak olduğunu, 28-inin isə itkin düşdüyünü bildirir. Noyabrın 10-da Rusiya, Azərbaycan və Ermənistan liderləri arasında imzalanmış atəşkəs razılaşması ilə Qarabağda hərbi əməliyyatlar dayandırılıb. Bu dövrdə Azərbaycan Qarabağda 30 ilə yaxın işğal altında olan ərazilərini azad edib. Azərbaycan ərazisi olan Qarabağda erməni yaşayış məskənləri ilə Azərbaycan ordusu arasında isə Rusiyanın sülh məramlı qüvvələri yerləşdirilib. Bəs salam, bugünlük sizə çatdıracaqlarımız bunlardır. Bizi digər sosial şəbəkə hesablarında da izləyin. Sağ olun, azadlıqda qalın.